hayat ömür bir deryadır derinden derin. Bu dünyanın sevinç yeri, çövrek yeri var. Her tirsimin bir açarı olduğu kimi, dünyanın çok duman örnek yeri var. Baş vurup bu hayata ömür sürer bekleyen, kimi çatmaz burada, kimi yaşar bir feher. İnsan ömrü arzu dolu, istekle dolu. Hoşbeftliğe nail olmak çetindir çetin. Bu sahilden o sahile üzmek mi olur? Hayat ne hangi deryadır derinden derin. Baş vurup bu hayata ömür sürer bir teher. Kimi çatmaz burada, kimi yolar bembeber. Ömür sürer bir teher, kimi çatmaz burada, kimi yaşar bende ben. Baş vurup bu hayata, ömür sürer bir teher, kimi çatmaz burada, kimi yolar bende ben. Sararı ki. Al mı yedesin ezme de. Bu idi təriflədiyin. Quva alması, quva alması. Dadı yoxdur. 3 kilo almanı yiyib otarıb indi deyir dadı yoxdur. Buraya bak he. Mənim ağzımın dadını məndən yaxşı mı biləsən? Ay! Yoruldum əş. Oyunu yarıda saxlamaz aramaşı. Atı oyunumuzu qutara. Əş, ayıftı məndən ötər atar bəlki. Özümdən böyük udum mu deyirsən? Udanda nə olur, amma iki oyun çırın bir udmalıdır da. Yaş, gecəni az yatmışam. Bari bir şey yaza bildin mi? Az qalıb, laf az. Ay moşu, bax da ki oyunu yarımçıq saxladıq. Düşmə ağaçlara biraz su ver. Ağaca gün batandan sonrası verərlər. Hey, ay bala, sən dediyin meyvə ağaçlarıdır. Bunları indi də sulamaq olar. Düş moşu, düş, düş aşağı. Əşi, düşənməyəcəm. Mən təbimin yüyənini əldən buraxanmaram. Xoşvaxlıq. Xoşvaxlığın. Amala, təbiqə istəyədə adıqan olacaq. Bir iki dəqiqəyə suvaracaqsam, qıtaracaqsa. Düş, gözəl insan, düş. Dedim, düşənməyəcəm dənə. Şair təbi azad quş deyil. Həyət toyğudur. Quşdu da atanmazsam onu. Bax, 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 dəniz! Bizə təmənnasız işıq verən al günəş! Qatıq! Qatıq var o! O qatıq olan, qatıq! Ölməmişəm! Özüm ölməmişəm. Boşu, ay boşu! Atar bək! Ay, rəzəmələr, çömək eləmə! Ay, rəzəmələr, bu kişi, bu kişi, bu kişi!
Ay musun? Geldim. Ay canları kaldır da. Ay seni yük taşıyan vaktindi mi anlat? Bilmersen mi bu andır bu söğünün novatı da bugün bu ağaçları sulama? Senin özünü bir sulayan lazımdı. Dünen üç gününde gelmedi. Ödün aparım yatağına salmadı. Adam dövürden ha bu söğünün. Abala ben... Dedeyin doğru çattasına söner ölürse... ...tabiyat dediğimiz kıvlasızın emeline bakayım. Bu alkoholika alayak verir de ki... ...Apşuruncu kazın pavyonlarını, bufetlerini gezip arak dilenir. Ama bunun... Geldim, geldim. Atık! Gelin, atık! Salam, salam. Atık! Kalyanını getirin ben şimdi. Özüme yapar! Ay senin dedenin doğru çattasına tak! Koymam önünü ya, sayırsa! Eşit bu, ne kötü düşün sen Allah'sın! Abala muharibe beni bu güne saldı, Allah sana görsetmesin! Ha! Gösterip ne gayrecek ha? Benim babam kaçak Kerem'in mehter olup ey! Biz kasıp, zahmetkeş! Optimist neslin numayendeleriyik! Otur, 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 yavaş, yavaş, yavaş! Ağ veteran, özün muharibede olupsan, muharibelilisen... ...bir özümü bu profesora kadar gösterdin, Allah! Ay baba, neçen konstallarda oldum! Ne kadar zor sanatoryalara gittim, hayır olmur da! Ben cehennemde bu ağaçlar! De ki, ağaç ekeni de sürecimizi... Ama özümüz neymiş işte ha? Özümüzü de bile bile ola hele! İhvat edin! Nadayeli səhətdirdin, dur, bəsdi də mənim akşam konsertim var. Sən mənə mani olursan, köynəyimi təmizləyib indi gətirəmədinə. Sən də bayrə belə lütür gəl çıxana tanı əlinə bir salfet qadan da taxı. Bədə mənim qazay mənim, nə istəyirəm taxıram əlinə, vur. Az, ayıbdır da nə milləti bir avr eləmə, üstümü ört. Ey, irət qılırdan, get qasırdı sən. Elə bir konsert verilinə. Onun kadınla danışmağına bakayım. Grubiyan. Çoşka. Çoşka olan da ne olar? Çılpak güzel. Az Bakı'daki heykellerin hamsıyla çoşkalardı da ha. Nizami de, Fizuli de. Gün gelir benim de heykelimi uşaldarlar. Na, şiş dedi. Şiş. O ne de az bana gösterirsen. Nahal, utanmaz. Neçim o, rəsim gələn kimi deyəcək. Qorxdum ha, qoymayın ha! Ha millət, qoymayın ha, ürəyim getdi qorxudan üstümə, rəsim gəlir ha! Xam! Xam sənin dədəndir. Mənim papama xam deyirsən, mənim papama? Yox, deyirəm o tarbə iki olmasaydı, deyərdim dədəndir mən də öyrə. Neçim o? A tarbə iki, bu xam nə deyən sözdür ha? Хорошо, мошик. Ахмак кіші инсанғымы алсам бі санырсан? Қаға, Сабир бізім дөрін фәләсіні көрмейф. Көрсейді, әле язмазды. Бізім дөрін фәләсі адамды да, инсанды да, не білім, еке бір шейді. Бізім дөрін фәләсі ударлікті, романтишні турутті, бешіліхті, өдәшіліхті. Сау ол шайыр. Boşu məlim. Nə dəs? Bəlkə köməyə dəsiz servanti çəkməyə. Gücüm çatmır, Get şair, get. Millətin sənə ehtiyacı var. Ha, yox. Ama işini gör, qayıt ha. Oldu kişi. Soyun tez elə. Ay, niyə, necə soyunmaz, niyə? Oy. Duyuz, başmaqlar bu çıxardı. Aseda, bir servanta gücün çatmır. Amma ma hər gün gəlib xoruzlanırsan. Bana dur görüm, bana dur. Belə, ya Allah. Deyirəm, Aymoş müəllim, görəsən siz kişilər olmasaydınız, biz qadınlar neynərdik, hə? Orası elədir. Ay köpəyin qızı, bilmirsən mi? Aş qapı. Açmayacağım. Ha, zaş kapı. Ni, zaş don. Yakşı da, nasıl zaş kapı? Yet. Ver vaxa Seda. Can. Sen anadan gelende belə sırtıq olubsan, ya ərə gedəndən sonra avraha edən əli üzübsən.
8. sinifden açtım. Yaxşı dolama məni, bəril açarı, mavir görüm açarı, mavir. Mavir. Nazlı ver elə, sana yaxşı kutar. Mən verə bilmərəm. Kişi deyirsən, özün götür. Götürürəm. Götür. Dedim götürürəm, ey. Götür, götür. Az, mənə moşu deyərlər, ey. Götür moşu, götür əzizim. Az, sən götürürəm, ey. Hoppa! Ey, ey, bu nə qarır, bu nə sida? Niyə hər gün gəlib mənim qarşımda yarı çılpaq vəziyyətdə durursan? Nə istəyirsən məndən? Səni istəyirəm. Nənirsən mənim? Sirkeyə qoyacağım seni, ay durak! Öz halal əriqi niyə qoymuyorsan sirkeyə? Sazana deli, fazana deli. Xırdala görə yax, o sazan fazan nə mənə deli nə olmu? Sazan rasimçikdir, fazan sözsüz. Söyle! Yeri durak! Söyle! Her yan gül çiçek, yarım gel içmek. Şirin sözleri, yumar gözleri. Her yan gül çiçek, yarım gel içmek. Yaxın gəlmə. Sevirəm səni. Yaxın gəlmə, qışqınacaq. Yaxın gəlmə, kiri. Kiri bir avr olaram millət qarşısında. Moşik, gör mənim üçün Rasim çıxı nə alıb günə? Nə alıb, oy Rasim elə həməş alır da, nə nəsə? Qadan alım, bu nədir, asədə, qadan alım, bıraq gedim də, açarım. Bıraqmayacaqam. Asədə, sən yüzünü bizim cəmiyyətə xarakteri qolmayan mənfi sürtəkin aparırsan, sən yaxşı qızsan, açarım ağa. Heç nə bilmirəm, sən mənim olmalısan. Ölürəm burnu zırpı kişilər üçün. Moşu, deyirlər burnu zırpı kişinin. Ooo, bir avr oldum az, bir avr oldum. Nə qarırsan, az yaxşı, az nə qarırsan, ayıqdır da, qadan qalım, az edə. Ay, sana qadın, sənin ərim var, abala, mənim də arvadım var, altı uşağım da var mənim. Sənin üstündə onları atın mı deyirsin? Millət mənə nə deyər? Bir qeyrət şairə millətə çəkən mi qoyar? Dəli olmuşsan, Muşuq, adam da arvat uşağın atar. Onda nə 48 olub yapışırsan yaxandan, mən şairəm, abala. Mənim bir əlimdə qələmdir, bir əlimdə namusdur, namusdur. Sən bilirsən mi, xalq öz şairinə necə baxır? Mənə nə var, necə baxır, necə baxır? Ölürəm sənin üçün, uşaqlıqdan. Az bəs sən başına, az bəs da sevirsən uşaq olanda mən üçün bıq bıraxırdım, ey. Grenfell istansiyasında armut satırdım. Mən heç nə bilmirəm, sən mənim olmalısan. Bu sənin maçəliyim. Nə arırsan, ağzım? Bizimki canı yanmış, hələ oyanmayıb, deyəsən. Amoşu! Ay, dənizdəsən? Dədə, dənizdəsən? Söyləyir. Asıl, asıl.
Ona bakın, ona kırılmaksın, zeyn kırılmaksın. Adem o istiye bakın. Hıy, ölüp sen mi acından? Atam anam sana kurban. Hay. Ölüm adına günahta niye gezirsen? Hay, başa heyfin gelmir mi atam anam sana kurban? Kalemim düşmüştü, onu aktarırdım. Ah, kalem deme. Gelen demeyi denen öğümüzün direğe düşmüştü. Denen çöreğe karşımız düşmüştü. İsteye bakayım. Çaydan çörekten yersen mi? İstemeyeceğim. Ne isteyirsen? Zehrim var isteyeceğim. Kişisin sen de. Evde bir lokma çöreği yok. Kalkın kişileri. Seher açılmamıştan işte gücdedir. Gaz vurup kazan doldurur. Sense. Bir defa da sen dur git de bazara. Gör ne gün dedi. Ot tutup yanır. Kız olup olmayıp kürküme bire düşüp. Savanla da öreği. Bir bu cemaate bak da. Koymeliler dana koymeliler, iki tane kafiye tabak kuandırıca yazak koymeliler. Kimin orada? Görmüşsünüz mü deden çörek pulu kazanır? Ayak heser densini koyup burada niye içim hesabı bastı da? Hadi de verin oradan, o karıya bak hey! Hoşbaklık! Hoşbaklığın! Ne? Boy. Boy. Ay, moşu. Ay, indiki sulara bakayım. Maykayı ak salmışam, kara çıkıp. Ay, ekolojiye budu. Bu uşağı hiç olmasa fikirler. Bir kara kapiğinde yoktu. Ama içkiye tapırsan. Sene geldiğim gün başıma taş düşeydi. Koşmaklık. Ay gözüme biter dersen ölüm adını. Çerik o koşmamızı yazar çerik. Ne olursa, belki yemeşmekten körüğün olup da, belki uşaklar için seni. Körü dana, Allahsızın kızı körü dana. Ay ben sana ne dedim sen ırvahımın başı, değilim belki pazarda olan bir hatırını deyen olupsu. Hoş vahlı, kiri dana, bestı dana ta. Fatma cim demiş gelinle ne? Az sitak getirme, getirme sitak o çişinle düşmer bana. Bana düşmer. Yarım yanda Allah'ım. Of senin o çişinin laf böyle. Ne diş? Of. Bu hençer arbatı da garip, hemen bunu basıp öldüreyim. Ne diş? Köpeğin yüzünü. Nay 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 nay. Ah, istiden ölürüm. Bay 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 bay, başı bir şey oldu. Başı göğden alo yağır, başı ciğerim yandı, kız ciğerim yandı. Kızlar, gidin biraz serinlenim. Karnınızda şiş bak. Dünen Rasimcik benim için bir şey alıp. Brazı rak, her gün sana nesi alırdı. Ne alıp az? Düz galtır. Ay? Prazraçni, prazraçni. Bak. Boy, boy, boy. Anay kız, hayatta kişi var. Seni yanasın. Kişi eğer kadın güzelliğinin yanında erimirse, o hiç kişi değil. Bakalım. Layla. Sarı Bey dayı. Hadi kızım. Gazetlerinizi aldım ha. Çok sağ ol kızım, Allah seni böyle çok görmesin. Eşi Kebir nerede oynuyor? Burnunda kulağı ilahiden tutulum ile bil. Çal kakao. Priyat Alek. Şişme. Alek kimdi ağaç? Bu Alek. Allah. Priyat Azik. Привет, привет. Aracı Druç. Ya şu an. Ne dedim ben o? Arka golik. Yüzük başım partiyi. Sağ ol sen. Tezene yazmışsın. Murat.
Olmaya yukuda da vırır seni. Başım kaçtı. Şahin! Ödü! Koyma ölüm, ben ölüm. Daha pulum zadım yoktu. Neto, dengi neto. Beni kıymırsan, gidiyorum dışarı içine bırak. Ben senin tekin her gün işsem, millet benim üzüme tüpürür. Bak Moşi, tutak ki sen de bir millet. Tüpür benim üzüme. Ama bir beş diyor. Başım üç. Beş. Ya üç. Moşi beş. Üç besindi. Kurban olsun şair kişisen. Ancak sen şiirler okuyacaksın. Ay bugün öyle hamı beni öpür. Ajalmı gülüyor aya beni. Ne doğaz? Ne olur? Sen de mi? Ona bakın ne ter burnunu sallayıp oturup Maif Kasım kimi? Sen canlı olur. Söyleme acıklanırsan. He. Sen fikir verme. Neye? Olur Erdem. Ne olur bi? İki uşaktan sonra. Bir bunu koruyup saklayabilmiş hem. Kalmırdı. Bu da. Yine şükür eyle. Yine şükür eyle o göze görünmezse. Şimdi öğrenecek. Anne. Dedim Kurbanəli kişi, 7 baş külfət sən, 71 baş toğu neynirsən hə? Hə, hökmətin yeməyi bir şey yoxdur, artığını yapar ver hökmətə. Sənə də bir sağ ol desinlər. Onu demişsən, onu demişsən. The water level of Caspian is rising every day. It's a very disturbing moment. It's true that in antiquity the water level has been risen too. Sen ölmesen bu verdişi onu tercih etmesen ben kişi değilim. Müdür gelen kimi bana haber ediyorsan. Oldu, baş üstü. Bu İngilizler geçseydi, biz de rahat nefes alardık da. The course was covered with the water. Merkez mi vaz var doy? But hard to say, at present is very exciting. Avdanlı imamın da doğu çintiri var. Muğam? Haa, bizim muğam. Bacı bu stolu ele doldur ki parmak vurmağa yer kalmasın. Biraz tez ol, neyin varsa orada getir, tez. Oy görek herif gelip parmağını ara vurasın. Sen ölmesen bu verdişi onu tercih edebilseydim, hiç ölmezdim ha. Orada boş yer var, buyurun. Herif gelir. Sağ olasın akçılar, ben de 6 ayda bu sədrin qəbulunu cəmirdim. Axır ki büyün düşdüm. Dedim hala sen! Yekə, yekə, yekə. Dedim yekə kişi sen! Canami, balık kulağı hoşuş. Şta? Hadi gel keç bu yana, hadi. Benim olanda balık kulağı yoktu. Milletin nöşüm bir yana kulağını bırak hala. Onlar da buralı böyle gelirler de. Şta? Nişto, yerim deyir ki qalsın qonağımız olsun. Yesin içsin bizdə, evim, eşim, cana qurbandır. Belə balığımız, ikramız, ona o qədər qulluq eləyim ki Londona'ca lazım olsun. Sən də hərif olma, ged onlara ye içkinə. Gedəndə də Londona bir pay apar gedən. Eşşak! Nişto? Ölmüşdən gözümü çəkə bilmirəm də. Sluşu, naçanik. Hansı ölmüştü? O değil, onunla, o ölmüştü. Kavaz ya.
30 ver kanım. Kiminin körü neyi zaradı? Kiminin bak. Loş olsun. Çok sağ ol. Niye? Niye kayar? Gönderdiler. Otisi. Anne ne diyor ki? Ne var ne yok, necəsiz? Belə də ana, özümüz yatıb özümüz dura bilərik. Apşto, arvadındır. Hələ yox. Deduya, privet. Deda. Ux deda. Ay bala, indi niyə gəlirsin? Bağ yeridi vaxtında gəlib, bir əməlli dincəliydin, hə? Deda, yer yığışılıydım, səhər tezdən yola çıxır. Az dur bir quluncumuzu, sən dedən görür. Valla saxlamışan deyirəm. Heç adı dilimə yatmıyor da ana. Pişto ne deyik? Pişto yok kızım. Listo. Ben koymuşam adını. Dahi rehberin 150 yübleyi gün aradan olup. Ona göre. Listo ya. Değil mi? Sağ diplom verenin dedebe dedesine lan. Ne oldu be? Ağız mimmeyi beni. Konuş tut. Как здесь хорошо, просто прелесть. Прелесть, kızım, прелесть. Деда, biraz хамхыр getirmişsin, bir dayan başına değişik. Ay, ay bala, hara gedirsin, bal yeridi, kalın dincəli. Yo, yo, deda, kalabilirim, hadi ki. Gül de mənə gelecek, telasirik. Baka, deda. Baka. Özünle muğayet ol. Yolumuz haradır. İşlemeye gedirik. Hara. Hara göndersinler, ora. Eynen, özümem. Ağız cemaat partiletin tulluyor. Atan sana dağıtıp neş bağlattırıp. Zastay kızı zastay. Sesinin gücünü mü yoxlayırsam? Yaxşı çıxır başın haqqın. Seyda, mənim kişim dəniz qırağında döyüldü ki. Bilmirəm, mənim xalqın kişiləri ilə nə işim var? Dilit neçiva? Of, içəridə iş görmək olmur ki. Deyirəm, nənən sən oğlan doğsaydı. İndi... İndi yəqin borç alaşığıydın dədəmin gör haqqı. Aşıq nə də az? İndiki zamana da görsəz, bir rəhbər işçilərə lazımdır, hanı o iş? Nəzə oladın, ha? Bir deyib az pul gətirən kişilərin arvatlarına. Onu düz deyirsən. Elə, bizim kəndin o bir kalxoz sədri vardı, Maif Qasım. Bağranda, kolda sofkalar da səksənirdi. Hamı bilirdi ki, Maif Qasımın qəstumunun yaxası qərif siyifdi, uca medalsıdır. Bizim isə əməyimizə qiymət verən yoxdur. Ne inirləri bizi? Maif Qasımın sağalı olsun mənim başıma. Külümü qoyum sənin o tepa. Maif Qasım hökumət damlı ilə yatır. Nə tez-tez paltar yuyursan, asır? Demə, Seda, demə. İki aydan bir paltar yumaqdan mənim də dırnaqlarımın qıras qeysi gedib. Deli köpəyin qızı. Sara. Nədir? Deyirəm bu Seda, böyründə kişisi olula baş, görən niyə doğmur? Nə bilim az, Savrimenli adamdır, bunların öz aləmi var. Savrimenliq nə daz? Dədəmin görü haqqı bizim kətdə arvadı ildə doğmayan kişiyə millət...
biter bakın iyi. Sen öyle hazır bahmın baş hakkı o adam tanıdığından çay çabuk kalmış. Rasim kardeş seyredan hiç paltar yumağa da koymur. Gör nece kişiler var. Vallahi kişi külümü koyma onun kişi tepesine dinmez. Resaveti. Yine kimin gibetini kırırsınız orada? Ne inirsiniz burada? Krasovic. Ne das? Ne? Buy. Buy. Ağzı uşak poxun niye yakıpsan sıfatına? Taş tepa düştün ile. Yaxşı kız sen. Dırnak vur başıma. Dırnak vur. Ay köpeğin kız. Seda. Ha Seda. Geceler İrasim öyle çok mu yorgun gelir? Evet, açtım. Bacı, bu geceler seninle oturup... ...şehirden mi deyim? Beylağan vəziyyətdən mi deyim? Söhbət eləmir mi? Ölür, açtım. Ben niye doğmursan, ah sen? Ay, doğ da, ne? Söyle, u тебя что здесь, что здесь? Одно и то же. Əcəb mehribandılar. Mane var az. Üçün bir qarına doğmuşam gözlüğün qabağında. Ay, indi uspora dursam dedemin gör hakkı dördün birden doğaram. Bak, Maura burasını göstermeyene bak, hayasız köpeğin kızı. Tanrı bir deyir. Eşittin de, denizde değiller bir kişi batıp, zırpı. Ha? Söyle, söyle. Amoşuma! Çarşamba gününde, çeşme başında... Gözüm bir ala göz hanıma düştü. Kaşların oynattı, gözünden güldü. Gülende kadası canıma düştü. Sağ ol Moşi. Değil önündür, değil önündür en yakı. Değil başına bir kar yakı. Ama şuman, ama şuman. Dostlar anlasın bana, anlasın. Hayran anlasın, yana anlasın. Çıngıl anlasın, anlasın oy dedem oy. Gülende kadası canıma düştü. Aşık eresker. Ananı oradan aldın kardeşim. Kurbandım. Nereden az? Arakın tapılmaya vaktinde. Ay millet durun ay! Ay millet dayanın ay! Yapmam mı çutmayın mı kına beni? Her adamın o yavin astı. Bunlar şuna minit koye. Boşu köyezenski. Tak atıcı. Boş ki. Ah sakal Allah'sın, bu hanımını da götür. Eyle bu karıyı da götür. Ha bir biz taraflara gelin de ne bir. O Aveda'yı gösterim size. O göğezeni gösterim. Ne var ya buralarda? Sakın. Başıma daha düşürdü. Başıma daha başa atan. Anam sağ kurban, sağ mısın? Ne olur var? Ay sağ mısın? Ne olur? Ay, Seda gelip dedi ki deryada bir zırpı batıp ele bildim sensin. Oy! Ay! Ne diyeyim? Eta narod. Nökerinizin külfeti. Şta? De salamat yani. Ay, Şafşironski propaganda var. Sağ ol. Sağ ol. What did he say? Madir o.
Az söylü besti yedin de pive boşkasına dönmüşsen. Benim figürem yemekten körlan biri doğmaktan körlanır. Gospodi, kakaya dura. Nedi? Sen de benim tekin çok demirem altıca karın doğ. Ondan sonra bakacağım ne kalır senin o figüreyle. Gospodi, kakaya dura. A deyir doğa, doğan arvatta da figura mı kalar hiç? He, ben doğan güne karadaş düşeydi. O de hele de yoktu. Haradasa boğmalanır. Hele geçen ay nenem ona kitaba el de bastırdı. Klasiklerin kitabına el bastırabilmezdiniz. No, primer Moşun şehirlerine. Boş vahlık. Dan mı? Yaxşı, dayanın, dayanın, tələsməyin, darıxmayın, hamınız üçün saqqız gətirmişəm. Al, bu sənin, tut bu da sənin, sən alsın, ha? Çaşdırım sənə həmişə, al, privet. Gedi qızım, gedi. Hamısının kişisi gəldi, bizimki ölmüş. Al, tut görüm, al, apar bizə. Ay, sağ ol. Gettin, hamısını gördüm. Her şeyi geri verirəm. Bir nəfər qalıb səhər görəcək. Babanı gördün? Babanın qodasını al. Ondan var məyə. Çay, privet. Yat kızım, yat. Atan Allah kərimdir. Bəlkə heç gəlmədi. Ha, uşaqlar. Yaxın gəlin. Başlayırıq ha! Boşu! Haydi gəl də, na, başlayırıq! Nə kino idi elə? Hindiskidir, İrasim qağa deyir qabağa ağlamalıdır, dalı hırıldamalı. Hə, uşaqlar, tez olun, oturun. Oturun, görüm, əntiqə bir kino göstərəcəm sizə. Bu şiyə davalı! Dur, dur burda, dur, dur! Çöpür! Yeri! Xəbərlər olacaqdı. Aştan. Bir dayanayım. Az. Dur. Dur ayağa. Dur ya, dur burada. Ya İrasim, sen de şeyt haftında ne koşmana. Şair, sen ol haberim yoktu. Kasetleri prakattan götürmüşüm. Şimdi görmeyi bana içinden ne çıkar? Dede, koşun bir yapalım. Gölötünüz elime. Siz göre milli uruhda böyüyesiniz. Ta bu sayak yok. İnsan ne kadar kan tökebilir, başına dön. Kimi haberler olacaktı? Bu İrasim'de kino tatlı göstermeye. Bu bizim millete karakterikdir. Hadi bey, kimi necə de? Hoşuma geliniz. Ya, ben kanama haberim. Kaçı, hara gel. Сегодня президент СССР Михаил Сергеевич Горбачев встретился с Уиксом и Боуном. Элин голум вар олсун кызым. Сен олмасайдын мен дейнердим. Подготовки совещания большой семерки в Лондоне. Это той да. Сахавет тохят. Restoran kafe tikenin Allah evini yıksın. Hüseyinçik, denizde su yine 40 derecedi. Selam, ben ödüm bilmirəm. Ben Xəzərə axırın şəhəm məktəbdə oxuyanı görmüşəm xəritədə. Rasim, deniz qırağında bir Ömer Xəyyam yer var. Bilirəm, bilirəm. Gelmirsən de oralara. Hadi gel. Moşi. Can Moşi, nedir qoğa? Ben seni çok istəyəm. Elə mən de. Thank you.
dertti işte. Teçliği ağır dertti. Sen gerek sağ olaydın. Çıt. Ne başım? Podumay. Kasuç. Mehter babam hoşbahtlığın... hoşbahtlıktan... Ay, yaz insan yaz, yazmıyorsan kellem atıp yatacağım. Ah. Ay. Yazacağım. Dinen beni buraya kim getirdi? Özün geldin ha. Allah bilmez. Senin kapıyatan özün geldi. Sonra da ağız dolusu 16 dakika klavnicilerinin anasına söyledin. Anasınım. Ben ne bileyim anasının işlediğin o zavodun klavnicilerinden ha kimi söyleyecektin? Rahmetliğin oğlu. Ben de bu işten zavod değişmişim. Mellerin hasını söylemişim. Değirdin. Kimisi başını tezgahın içine soğursan burnundan kan açılır. Ahırın zavattan da açmışam. Öz aramızı şahit. Sen redaksiyaya şehir aparanda... Orada tut sen ağzı inirler ki içmişsen ya yok. Bizim redaksiyalarda arağı... ...en tabii şeydi. Şu Çinlerde... ...Çinlerde singularını içinirler. Ben hadi. Yoksa bizimkiler kimi? Tutun benim ağzımı inir. Dedim et var. Sen benim ağzımda şiirsen. Sen benim işime bak da. Ben de yapıştım onun başına. Soktum beni dezgahın içine. Kim seni? Düz demedim Tanrı Bey dayı. Sen benim işimi yokladı. Sabah herhalde. Harbi vakti harim sudan vardı. Beş. Üç tane. Çikim olsaydı. Zavutta arka tepede intizam olmasaydı. Hiç muharebeni uzabilirdik. İntizam başka şeydi. Dizi bu yerine si be. Ne? Si'yi? Senin mi yerine? Yok, öz yerine. Sana ne? Sizin hamınızın sabahınız hayır. Sabahın hayır, sabahın hayır. Sabahın hayır. Ağzatın hayır. Bugün generalli meşkimiz var. Çalışacağım nahara kaydım. Git! Git lana, git! Dedi gözlüğü seni. Git. Hey Zerfa, iki eşeği araç getir. Biraz tez ele. Baba, istalar sus. Böyle olmaz ahi. Haklı olma, koy biz de biraz bakar da. Yeter kişiden, dedel bir noktalarla de. Güzel benim bir ama. Boşu kardeş. Hey.
Bizim kişi çoxdan gedir. He, Marif dənizə çinməyə getdi. He, sən də yəqin dənizə çinməyə pul verdin ona, he? Şairdə pul nədir bu istidə? Onu düz deyirsən. Bizimkinin də cibi boşdur. İki ayda evə bir qara quruş da gətirmiş. Xalxın ərləri hər ay arvatlarına pul verir. Üstbaşalı. Bəri baxa bacı, bu söz səni dədən evindən. Bir dəfəli alım ya kreditinlə, oraya sana hər ay pul verməlidir. O de, Rasim qardaş. Sevdiyə hər ay yox, hər gün nəsə bir şey alıb gətirir. Haa, kişi elə olar. Dünəndə nəsə alıb gətirmişdi. Gördüm, gördüm. Nə almışdı Moşu qardaş? Biz, biz... Ha? Mən nə biləm, az o nə alır gətirir. Mən də gördüm, o nə salır gətirir, dana. Ha, söylü. O məhrəvi bana ver. Barıb dənizə çinməyə gedir. Sən, sənin Fatma cürrümün eləkdir. Şəhərin kızı, səni də ayaq. Moşu! Ay, Moşu, dənizdə daha çox yuvanma. Oldu, atar bəkçi. Belə gözəl dünyanı dölxonuya döndürün qadının ordudan, ha qadınlar? Nə də? Güdərsən bizi? Qatıq siz. Aramızda nə qalır ki, bir keçilməz dərya var. Yadımızda nə qalır ki, bir yozulmaz rüya var. Yadımızda nə qalır ki, bir yozulmaz rüya var. Ki bu dünya benim olsa ne olar ki dağılmaz ki bu dünya. Bu çalınan ne kamandır yüreğimin telleri görüşmür hiç ne zamandır. Əslində qalsa bu gün mənim az günümdür. Necə? Bu gün elə bu radələrdə mən dünyaya təzdən gəlmişəm. Nə deyirik? Polşanı azad edirdik. Torpağı minalardan təmizləyəndə mərmilərdən biri düz mənim yanımda partladı. Bu yanan ölsün. Gerisindən xəbərim yoxdur. Özümü açanda gördüm, qospitaldıyam. Cəbhə dostlarım İvan, Sergey başımın üstündədir. İstədim, qalxım onları bağrıma basım, ayaqlarım sözmə baxmadı. Tanrı bey dayı, amma davada çalan vurmuşsa. Neysə, biz vətəndən xeyli uzaq, o topun tüfəngin içində mehriban bir sovet ailəsiydik. Rus, Gürcü, Özbək, Qazaq, Ukraynalı, Belarus. Azgın faşistlerin belini de elə bu birliğimizden kırdık. Helalde. Sarojinu, Zastaniya deyip diri gözlü atılırdı tankın altına. Tankın? Neyse. Neyse. Siz çobanlardan uzak. Veteran. Siz muharibede, o cephede can verende. Qan tökəndə, biz onda ağzı əmzihli körpələr idik. Elədim. Amma böyüdük, boya başa çatdıq, ərsiyə yetdik. Vətənə məhəbbəti, xalqa hörməti, sədaqəti sizdən öyrəndik. Sağ ol Moşu, sağ ol şair. Mən Moşu Gözənli, bax bugün burada bu gözəl insanların qəlçərindəcə sənə söz verirəm. Babam Mehdər Tapdığın İnqilabı poemasını qutaran kimi
Bak bu güzel insanlardan, bu mehriban insanlardan geçen bir kamsamal nəğməsi yazacak. Rende dana, zıngır oyunu koşan da var. Misal misin dana? Bəstəkarım hazırdır, bak o kulak. Ayız bayu. Boşu kardeşin hesabına mağıl biz de tarixə düşərik. Lap yaxşı, hə, tam belə. Lağı qoysan, yetim. Lağa niyə qoyuram, Allah eləməsin. Səsini bili bilici səni. Nədir, yazmaz yani. Niye yazmıyorsun? Gireceğim yazacağım. Yazaram, niye yazmıyorsun? İşmeci yarın yanası. O gün ben kafeden çıkanda... Kafe, restoran, tükenin Allah evini yıksın. Eşe bakayız var da, düz demir hem Seda. Yok, Gusençik. O bakayız ücret mi neyli? Ece gidir ha. Boşu. Deyirəm inşallah, ırvahımı bu iller kestiresi olsan... Bu milleti yığarıq biz tərəflərə. Hay? Lütfen. Gəl ne, bir bax ne biz tərəflərə. Deyirəm Atar bəy qağa, bu pasport almağıyla sünnətini bir günə salım ev uşağın. Ne tər sözdür? Her an tezde. Yok, sonra göç ol. Hapşi her ne aramadın bir yerde olmalı, çok yakışıydı. Eyledi ha. Ben de gelip dehtandan evleneydim. Sene geldiğim gün başıma taş düşeydi. Amin. Bu ne eliniz kızım? Bu ne eliniz? Şahin siz de kimi gözlüysen? Siz başı kardeş, bana siz. Bana bak, sağ ol kızım. Bu paynakımdan her kadın gençeden dostlarım gönderim. İşi onların sağlığına. Ciyarı yanır. Abi. Veteran, bunu bana evvelden diyeydin ayol, biz taraflardan başı hamırı tutarak getirdirdim. Ama bu da pis gitmir. Sağ ol şair. Aşık içsin gerek il boyu bağda. Oltarır o esir. Divanı teklis bay olsun dünyada. Katın bana, katın bana, katın bana. Ayırken çekirik her şey için keder. Katın! Durup beni bu katkışın ağzının üstüne koydum, eğitin orada. Mesti kemirik her şey ibadet. Buyurun, ben iki de içki olsun. Birinde asöv, birinde. Ey şehir müftisi, senden hoşyarık. Bir daya ne, gelirim indi. Bunca serhoşluğa, senden pergarık. Biz şarap içirik. Sen halk kanını... İnsaf et, hansımız da qəddarıq. Əli ağa vahid. Ömər Xəyyam. Prenes, prenes! Deyir, aldı telli sazın, görək nə dedi. Dedi, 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 mağa verir, boşum, mağa verir, mağa verir. Biz tərəflər bınsız olmur, boş ver. De gəlsin qadan alın. Deyəcəm, əhçi, birini də bırak elə deyəcəm. Sara, o uşağa bir əhbəkdən zatdan bir şey ver, savaqdan acdı. Moşi, qam niyə? Biz adam deyilik. Az, Asida, sən də bu kişilərlə axıra qədər qaynayaq, içəsən az? İçəcəyəm, centilmen ol, Moşi. İçil, qoy içsin, dana uşağa əmizdirmi? Qoy içsin, qoy içsin, yaşı qədər qızlarını yoxsun. Nə burad, xeyri var, yanaqları qızlar, rüməliyə pul verməz. Dari bey dayı, kurban olurum sana. Gel bir daha öpeyim seni. Tanrı bey dayı, Tanrı bey dayı, o gün olsun, ayakların açılsın. Amin, amin, amin. Deyirəm, nəzir deyirəm o xoşbaxt gün, boşu qoyun kəsər. Niye kəsmirim, üçün birdən, biz tərəflərdə qoyun çoxdur. Toğlayın. Başına qoyun damsın. Ay bala, benim ayaklarım daha nəzirlə açılasın deyil. Onların son izi görünür müharibə yollarında kaldı. Elə demə əşi, elə demə. Может, лучше сыграй что-нибудь? Düz deyil. Ne deyil o? Sen! Sen! Necə deyərlər, yubilyara pas müşahidsən. İlahi qurban olum, ay! Sen! Sağ ol, şair. Evet. Ne var ağa? Adem, bak üzümü tibir. Ne için? Mənə bir deyə üçün. Pazar yuyanda parmağımdan çıxarıb daşın qırağına qoydun, sonra birdən yadıma düşdü. Gəlib görürəm yoxdur. Sen, bəlkə qonşulardan görən olur, soruşun. Ağa, sənin üzün kimin neyinə lazımdır? Yaxşı, yaxşı ata. Mən demirim ki, uğurlayıblar. Bəlkə qonşular ola bilər. Ağız, gicləm ağız. Bir ton çörə yemişik, qonşulardan ayıbdır.
arvadın lezzeti. Karşılar karvadın lezzeti. Geceler zaydına alacak. Ah sağırın. Hele ki dindidir köhne arvadı. Hele ki dindidir köhne arvadı. İşte bu deli köpeğin kızı. Her yakışın olar karvadın lezzeti. Ne derim? Geceler boynuna alacak seni. Ele ki dindirdin köhne karvada veteran. Şahmar ile alıp çalacak seni. Haralara bak yüzünü kirim mi ağrım? Canın sağ olsun. Ha? Bu badiyi de kaldırak veteranın şerefine. Yok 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 daha bastırın. Benim sağlığıma çok şükürüz. İzni ben diyeceğim. Buyur. Bak uşaklar, neçə vaxtdır bir süfrə arxasında oturub çörək kəsir. Elədir. Yolumuz kimi çörəyimiz də, suyumuz da birdir. Mən xahiş edirəm bu badələri qaldıraq bu birliyin, ha. Bu ittifaqın sağlığına. Ha, yaxşı sağlıqdır, yaxşı sağlıqdır. Davay, davay, sağlıq. Doymazsan çörəyimizi yeyək, ki sağlıdır axı. Bizi yeşirdə yoxdur. Mən neyiniyim? Abacı, qanını qaratma, qanını qaratma, üzü itidənə. İtilsə də qoy etsin, təkivitən üzü olsun elə. Üzüyə mi itsin? Niyə mənim üzüyüm durduğu yerdə etsin? Bəxt üzüyüm idi. Bacım boy, üzüyü itib. Ne üzüyü? Sara, yaxşı-yaxşı axtar, bəlkə yadından çıxıb hara qoymuşlar. Yox, hər yer axtarmışam, yoxdur. Paltar yuyanda daşının üstünə qoymuşdum, o deyə ora. Görmüşdük də sənin bəxt üzüyünü. Foflo qapıydın. Sedə, mənim ərim sənin ərin kimi gündə bir şey alıb gətirmir axı. Var yox bircə dənə üzüyüm vardı. O da kiminsə zavalına gəldi. Bu? Nə dəbaş yoxsa dəyən olub sənin üzüyümə? Ha söylü. Bəlkə bunun üzüyünü sən oğurub sən az. Ay dinmə sən başıma ayaq. Bax özününkilərlə gəlib. Boşu bu poemadan birini də alacaq Tanrı bəy dayı. Alacaq əlbəttə. Qızım Sara göyə uçmadı ki. Gəlin görə şair nə deyir, tozu tozlu mu deyir? Əşi, sən də dayan, sən başın. Dayan görə toz nədir, dayan görə bunun sözü nədir? Nə demək istəyir indi bu? Abacı, ayıbdır, vallahi ayıbdır. Neçə vaxtı bir ailə kimi dolanırıq. Bir sırfa başında əbbək yerik. İndi cəmatı niyə qanın qaraldıysan? Votəbə nə? Maladiyyət, Mışka, maladiyyət. Buraya bax, ağız. Ağız gözün sən. O nə daz? Daha sabahtan benim ərimə qoyursan, ha? Muşka muşka ne daz? Sənə qalmayıb, yasnı tibi. Onu özümüz bilərik, düzdür, lapa. O dedənin qərib görünə and olsun. O sənin burada ərfason bir şeyin var, ey? Onu elə atlar qoyaram. Keri! Məsələn nə? Məsələn elə biri qəqənin. Keri! Zat giz qalmı bak. Ha, dur! Keri! Ona bak, maizsizim, maizsizim. Keri, dana! Keri, dana! Keri, keri! Çok şaifdir. Niyə qanımızı qalındırsan, Hasan'a xanım? Xanım ağ! Azarın dikisi xanım. Özü də belə bir gündə. Küpü. Muharibə qəhrəmanının, muharibə veteranının. Bax, bizim uğrumuzda ayaqlarının gücünü itirmiş bir insanın ikinci ad günündə. Mən üzüyü itirməmişəm. Mən paltar yuyanda onu daşın qırağına qoymuşdum, orada da yox olub. Paltar yuyanda yox, onun bunun. Kəs səsini, sənə qalmayıb. Necə bilirəm? Sənin vabşi mənim kimdən nə işim var? Nə gətirir, nə gətirmir. Sən qalmayıb, necə bilirəm? Ay qızım, sarağı, sən paltar yuyanda həyətdə kənar adam yox idi. Uşaqlar da yox idi. Ay uşaqlar gəlmişdi. Mən də ki, bugün də. Mən demədim ki, siz götürmüşsünüz. Mən heç sizin adınızı çəkdim, Tanrı bəy dayı. Kim götürür? Dillendin ha bacı, dillen göre kimden şüphelenirsen? Kimden de göre menden mi, söyledin mi, özde hansı maddeyle? Maladiyat zirpik, senden yakşı yürist olardı. Az, bana yüristli zat lazım derey. Benim kalemim hem prokuroldu, hem de vekildi. Coşma kahiş edilir, mesela biraz sakin terliler. Eşi, ben ne diyorum, o veteran, ben ne diyorum? Dillen ha bacı, dillen göre kimden şüphelenirsen? Menden mi, söyledin mi, babu Seda'dan mı, Seda'nın eri İrasim'den mi? Stop, stop, stop! Mənim ərim səhərdən burada olmayıb. U nivo alibi. Cəhənnəm olsun. Burada heç nə çırpışdırmaz. Onun öz yerləri var. Zatqniz, alqaş nişyasnı. Oğraş sənin ərindi! Oğlum, mən daha burada qala bilmərəm. Başına dönüm, biri git mənə aparır, özüm tanıma. Şahı, sən də nə apar apar salıysan? Dayan görəyə, nə demək istəyir? Şair, şişirtmə məsələni qadağa alın. Şişirtəcəm. Belə laf patlayana qədər şişirtəcəm.
qoya desin görək kim də oğru? Şair! Mənəm, mən oğru! Mən bu xalqın zəhmətkeş, kasıb, optimist nəslinin nümayəndəsi mi? Sənsən oğru, o müharibə qəhrəmanı, o müharibə veteranı, o müharibə əlini! Qatıl olun ha, şair! Ayıb sən kim oğlu demə? Haram olsun ha, səhər səhər sana verdiyim o şah üçün! Dinmi, dinmi, əlimizin düzü! Sənin arvadın dəli olub deyə sən! O da aşanda sözlərə fikir verə, vay! Qoy, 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 qoy! Sənin arva səhərləri dediyim o süz! Çayır, çayır, çayır! Kimlə döyəcəksən burada? Sağma yox, sağma yox! Kimsə alacaq, zülürlə atıqdır! Bax, görərsiniz! Bütün tapılandan sonra farkınızdan bir-birini sürdürə baxa bilməyəcəksiniz! Ona görə bizə alacaq, zülürlə atıqdır! Sənə bax, əmin! Bəri ilə sasın! Çəkişmədən sonra üzlüyü kimsə də tapılmaz! Babacı, get, inanmırsan bizim barxanı yaxdan! Sen git lan, bir tane çal. Lazım olsa bir tane de çal. Lan bırak bu arada. Səni çaşdırıram. Sənin adın oldu? Fəxrəddin. Sən? Seybəddin. Və sən? Fədrəddin. Ay maşallah. Kənədə bəşsən ha. Ato kimi şoir olacaqsa qırışmam. Eşq olsun mehri bu. Bağır qışqır ginən ki, oğrusuz. Hamımızı qazamata bastıracaqam. Sonra da qoyun sürüsü kimi qat qabağı var, gətirib bura. Qandım? Qandım! Geç duyur. Ayıb deyək. Olmaz ki, gedim adam kimi girim həyətə. İyim nə var, nə yox. Hal-əhval tutub, deyim necəsiz, işiz, gücüz. Ha? Hə? Ay, axmaq. Hal-əhval tutmağa görə bu dünyada adama heç nə vermirlər. Yastırdaç, get! Geri dön! İsmətimə baxım.
Zəhri maranı. Qabura, bu deyə həmşəki yerində. Ay, axma, onu demirəm. Onun deyir ki, öz başın kimi boşdur. Sifətindəki zəhri marı deyirəm. Bolşi. Bolşi. Bolşi zəhri mara. Dəminə o iş yaramasına. Dədəniz bu qayıbadan bir cüqül alacaq sizə. Ya da zafı. Çəkin ha başın yanına. Ne oldu be? Ha siz mi edin Mürəttin onu ha? Görməmiş, şov görməmiş. Cızıq cızıq elədilər başını, eh! Abala, hayır olsun, bu ağaclar yandı cürün altında, gel bunlara biraz su ver de! Tanrı bey dayı, sərf eləmir. Necə sərf eləmir? Hemen bunu sulayın böyüsün, meyvesinden onun bunun şahisi. Ha bu Patmaskovya'dan gelip, şam ağacını bunların meyvesi olmur ki! Onda temboli sərf eləmir. Ay baba, kölgesi olacak ki! Ha bu böyüyünden sonra, bunun kölgesinde kim oturacak? Ha mı? Ha, kolektif surette. Hani elbette! Gördük, kolektivin etibarını, gördük! Maşınımda gəz, televizoruma bax, sok kızımı çeynə! Axırda da, get birisə şikayet elə! Adımı uğru qoy! Ben heç kəsdən şikayet eləməmişəm! Bir kəlmə demişəm, üzüyüm itib! Şikayet eləməyiz, buna bax! Xoşbaxtlıq! Eşk olsun qonşulara! Vah, gəlir! Gedir mənim şotuma tuluğun doldurur, arvat da gedir Melisə şikayət eləyir. Sağ olun, veteran dayı. Babatsan ya, okey? Babatam, sağ ol bala, yaxşı. Şair inciyib məndən. Elə bilir Melisə mən gedir demişəm. Ama heç vuran adam da öz ayağını gedir Melisə ki, salam belə ki, mən gəlmişəm. Mənim adımı çəkmə! Melisə! Ah, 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 ah! Düşmənçiyi başladı. Qədimdə elə qan davası belə işlədən tər olmuş. Ay bala, sən gərək öz arvadını qoymayaydın gedib qonşulardan birisə şikayət eləməyə. Ayıbdır. Ay dayı, mən köpək oğlu kiməməyə ona söz deyim. Kişi deyirsə, durur ağzın üstündən də. Çoban oğlu, çoban. Neymişsə köpeğin oğlu? Mən sən! Küstürdün şairle beni. Ne diyeyim sana ay Sara? Senin de benliğin olsun. Ne işin dindirirsen onu? Adı şairdi, özü kafur satana okşuyor. Ben de uşağlıktan onlara karşı alergiye var. Biri sana göre de bütün bedenim sana. Ay ne güver. Seli safar er bizi. Onu gör necə banladacağım ne? Banlada tavan atsa kurbanı. Yandı ciğer. Aziz! Dünya mal dünyada kalacak. Bir yüzüğe göre beni gör komşularımla incil eledin. Başka şeyim içseydin beni beni o kadar yandırmazdı. Ah bu menbek düzüğü müydü? Neyim lazım? Danışarım iş büyüyer. Yaxşı ki Tanrı bir kişiyi özüyle götürmedi. Yazık kalardı burada. Ha söylü, birden olmadı elə oldu belə. Ay nəs getirmə. Dər bak, qayıtmasam. Körpüyə sənin adını qoyacağım. Ha. Ay. Susamız. Ben de! Geçtim!
Fatih! Kes lan sen! Yaşamasın bunlar burada! Ağzını boşanacağım. Generala şikayet edeceğim. Mon kişiliği yoktur. Bu piyer şikayet edeyim. Yaxşı da çık bari de. Yekki kişi sen atan burası. Adam burada arama bu dine. Burası zaks dör adam. Ay uğraş biraz al işte. Sen şükürlüdü bu delidi ki. Allah atasına rahmet eylesin. Yaxşı adamdı. Bağışla məlim. Dən o sigaretinden o var ha. Ağız. Ağız özünde bir vagondu ki. Bacı, bunlardan çekebilmirem. Sineme dişmire. Allah bazar versin. Sağ ol kardeş. Vatandaş Sara Qasım kızı Hüseynova. Bəli. Üzüyü hara koymuştuz? Yoldaş reis, ben bu yakındaki piyaner düşergesiyle danışmışam. Üzüyü hara koymuştuz? Haftada bir defa onlardan... Üzüyü hara koymuştuz? Baltar yummaqdan qabaq barmağımdan çıxarıb daşın üstüne koymuştum. Bağışlı məni ya yoldaş nişanlıyik. Sənə bir dənə sualım var. Sizə? Neyni olsun sizə? Yoldaş nişanlıyik. Görürsən bu dünyada adam adamı nə vaxt başa düşəcək? Yox deyirəm bu dünyada... Gün kimi arağdan sonra... Turşumuş ağdam içmez der. Adınız familiyoz? Beni Zitran Arvat'ın eriyem. Dəxli yoktu adınız? Hüseyin Miriyev. Atanızın adı. Dettom uşaqlarının atası olmuş. Neçenlik. Vatandaş kaşınmanı kesin bu nedir? Siz nənəm? Alergiya. Arada gelme. Başınızdaki nedir? Beyzbolka. Börk. Papak. Ne bileyim be. Gayret. Vatandaş. İctimai yerdesiniz. Aa. Üzür istedim reis. Bağışlayın. Üzür istedim. Bağışlayın. Adınız? Rasim. Rasim Gafarviç. Gosplan. Я всего лишь полотер. По кличке Мерседес? Жозеф. Фасыз. Жозеф. Седа ханам. Седа ханам. Инонын кюмман. İnanırım. Sizin için ne deseniz? Şu göyəzənlinin uşaqlarının anası. Öz adınız yoxdur? Adsız dəyirmanda xoruz olur. Söylü, mahal qızı göyəzənli. Yazarsan maqala. Mən reysəm, ağa deyiləm. Adınız, familiyanız. Sana mektepte öğrediler kalem tutmağı ya sirkte. Vatandaş özünüzü təqdim edin. Halk.
Necə yəni xalq? Xalq da nə? Narod. Vətəndaş. Bura məsuliyyətsiz axmaq zarafatların yeri deyil. Necə yəni xalq? Elə dad olar? Ha, xalqının şair oğlunu bir dılğır üzükdən ötəri şübhə altına alan biz səni. Belədir. Onun milyonlarla oxucusunu şübhə altına alır. Ben. Yaz adımı. Xalq. Millət. Yaz ə, belə dəli kür. Yaralı araz. Bax, beləcə xədə. Ağ qızıl, qara qızıl, taxıl zəmləri, pambıq çölləri, başqarlı dağlar. Ay, kəpəz, qoşqar, babadağ, göyəzər. Həbəsdirin, bay. Nədir? Dedə bilərsiniz. Qoşma, təcriz, müxəmməz, şiir, qəzəl, poema, igid-igid Azər oğulları, Koroğlu, Babək, altı dənə də öz oğlum. Hələ bax, belə biri də olacaq. Amız, qeyrat. Bu nə lə? Ha? Mənə duyulə çağır bu, ha? Süleyman Sultanıç. Ha? Rəddəlin onu oradan da. Çağır atabalanı, atabala. Qov bu yetim yesiri burada. Müdür, mən neyniyim, gündə gələn müştəri. Gədlər, qov bu. Dədələr sənə. Çək edə, çək edə. Çək edə, çək edə. Ondan bundan 50 qıra bilir, alın bura. Geç bu. Çək edə. Çaxsa atabala. Ha, çək edə, burada neyə var. Mən bədbət edəyim axı. Mən bilirəm bu kimi iki tərəfi. Nedir, belə eləmək ilə ha, faizi aşağı salın. İşləyə bilmək. Bilirəm. İşləyə bilmək. Sən, bir var mən. Tuşanın bak, bilirəm daha gəlmək. Elə gördüyüm yerlər bir vaxt sahildir. Baxanı olmadı, suyu bapardı. İnsanlar çox körlanı, xıbbəyəcən günaha batıbamısı. Soyuqlu bir yanəlik yürüyüb düzü dünyanı. Didişmələr, çəkişmələr. Allah bunu bağışlamaz bəndəsinə. Gecəmiz gündüzümüz çiğ, dünya yalan, içimiz qul. Nə torpağa hörmət qalır, nə çörəyə, nə suya. Bu dünyanı qara daşı göyərməz. Sabahın xeyir. Sabah olmayacaq. Hə? Cəhənnəm olsun, içində olarsın. Bunudur, ha? Thank you.
Bəsdirin, ay qızlar, bəsdirin! Nə çabatım, mən qazıb yarada bilmirəm! Belə bir hadisə bizdən üzəri xarakterin olsaydı, başın haqqı silmərə bir satir qəsəb yazar. Amma boşmaq, sən əsəl, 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 ağaclar yanır, ev orada onlara su verməyin ağır. Bana da çox şey lazım. Hani, mən şair əmək altı uşağım var, bir də gərək bir kitabım çap olub, hani, olur mu? Olur mu? Amma hava yiyənlərin o de, o de, o de, her şeyler var. Dur bakalım, çakal biri çakal. Hava yiyen özün sen. Çakal be. Ömer risk verir de başa çıktı ha. Ömer hayır. Ya da verəydin üzüklərindən birini ona çökəydi də bizdən. Sənə əsgərin malı lazım deyil. Sana gedib birini də alaram. Qarnına çörək pulu tapmırsan. Yolçu qızı, onun bunun deşlərini yumaqla dolanırsan. Seda. Niş doş istəmə. Seda. Səni görür nişəyə. Zararlı. Ərkəb eli. Əlinin zəhməti ilə dolanırdı ana. Çi, çuşka. Təmiz əlinin zəhməti ilə. Motal qızım, motal. Bəzləri kimi gedib öpşol, mızrandan o duxtan zatdan alınmaq başı yuvaya. Bəzdirin! Ah, Söygülüm, sən nə qanırsan, Səsimi qoru, əzizim, fikir vermə. Onlar ki, biz ki. Baxıllıqdan ölürsüz. O gün maşınımızı cızıq-cızıq eləmişsiniz. Canın sağ olsun, qadası. Nişəsin adamlardır. Gəl, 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 gəl. Az, qapısı çırpırmış, mənim üzmə qapıyı çırpırsan. O Fatma cişimin doğru haqqı. Fatma cişinə Allah rəhmət eləsin, keç gəri. Köpəyin qızı. Keç. Avursuzun qızı, avursuz. Keç daha. Ona baxı, almış. Yabana. Namusunu itirir, biri ağlını, biri də bəxtini. Kimlər itirmir axıya? Kim itirmir ki bu dünyada? İtirə-itirə gəlirik. Son gülümüz də ölüm.
Bu kadar çirkaba dözmüyor ol bırakı. Hüseyin, oğlum üzme özümü. Sen temiz adamsan. Emre Bey dayı, sen bizim uğrumuzda ayakları bitirmişsin. Bitirmişsin ki ben rahat şiraitte vurum özüm için. Rasim arkayın alverini eylesin. Moşu da giş giş şeyler yazsın. Hoşbəxtlik, saadet. Ömrü boyu hoşbəxtliğe kafiye aktarıp. Moşu, kapanmazsan. Benim büyüdüğüm tettom söküp. Yerinde saadet saray çiftler. Hüseyin. Tanrı Bey dayı, ben bu ağacı büyüteceğim, büyüteceğim. Bir adam ağırına dam getirsin. Sonra oradan özümü asacağım. Hüseyin. Levem gelmelidir. Ne diyeyim özüm gel. Tanrı Bey dayı. Nedir kızım? Değerim inşallah bir geleyim bir seneflere. Nedem kızım oğlunun toyunda Allah koysa. Sağ bir kulluk eleyim ki. Beh beh. Irbahımın toyunda sağ kazak oynatacağım. İnşallah. Hoşum. Reis dedi sana diyeyim ki. Bilirsen temaşa bakan adamlar.
Ha gidip orada gazette, radyoda. Dirəsinə dinən Moş müəllim dedi ki, mən kişiyəm. Moş müəllim. Yenə də olsun da, deyirəm, insan çiy südəmiyib. Can. Mən kişiyəm. Bu da elə sönür ha. Boşu məlim, boşu məlim, haftafa qaldı, haftafanız qaldı. Sağ ol Tanrı bəy dayı. Sağ ol qızım. İngiltərədə pivənin kruşkası 2 pennidir. Bizim pulla havayı. Tanrı bəy baba. Yağış yağacaq. Döndərib yarada Məndən səndən dünyada Ayama Bahar Dön gel